Türkiye Davukusu'nda geçirilen prezident seçkilerinden sonra vəzifesinden gittikten sonra Abdullah Gül'ün partiyaya qayıtmasına hiçbir engel yoktu. Belə bir bəyana Türkiye'nin başnaziri Recep Tayyip Erdoğan'dan prezident Abdullah Gül'ün vida ziyafetinde gelip. Jurnalistlerin suallarına cevaplandıran Erdoğan Abdullah Gül'ün prezident postunu tərk etdikdən sonra Adalet ve İnkişaf Partiyasına geri dönmek istediğini açıklayıp. Abdullah Bey'in öz partiyasından partiyamıza geri dönmesinden daha təbii hiçbir şey olabilmez. Belə bir adımı atması gözlənilendi. Bəziləri bunu fərqli yozur. Bəzilərinin isə tövsiyem budur ki, gedib CHP-MHP ilə məşğul olsunlar. Onların vəziyyəti bəllidir, deyə Erdoğan bildirib. Abdullah Gül'ün vida ziyafətinə 500-ə yaxın dəvətli qonaq qatılıb.